Salam hörmətli və dəyərli izləyicilərimiz, hər birinizi salamlayırıq. Şəhid analarına yardım fondu kanalında bugünkü günümüzün də çəkilişinə başlayırıq. Ağ prof nastilimiz çatmırdı, üstünə getdik, aldıq, gətirdik. Qıraq başların çardağının bağlanması üçün lazım olan bəzək üçün yaşıl rəngli çirnir, dəmir deyilir, ondan aldıq, gətirdik. İndi krişamızı günler Allah koysa sağ ve sol başlı hisselerini tamam yekunlaştıracağız. Allah koysa birinci günde de işlerimizin süratle getdiyinin her biriniz şahidi olacaksınız. Ayak altımızı da vurmuşuq, görürsünüz. İnşallah şimdi başlayıp işimizi devam ettireceğiz Allah koysa. Belə dəyərli hörmətli izləyicilərimiz görsünüz, çəkilişimizə davam edirik. İşimizdə şükür Allah'a hamısı öz qaydasında davam edir. İndi o biri başdan ayaq altı qoyulub, birinci o biri baş, sonra bu baş, bu hissə vurulacaq inşallah. Baxımızı görürsünüz, zamaskasın zahirəm akşamdan akşama sərinlik olanda vurur ki, bu işimizi də görək yekunlaşdıraq, gəldən çıxsın, qutarsın. Alispanımız dünənləri tamam vuruldu, yekunlaşdı. İzləyicilərimiz də dünənki çəkilişimizi izlədilər, gördülər. Alispanı vurduq, qutardıq artıq. İnşallah indi düyündə vurub krişanı yekunlaşdıracaq, qutaracaq Allah'ın izniyle. Allah hamınızdan razı olsun. Allah canınızı sağ eləsin. Bütün dəstək olan izləyicilərin hər birinə təşəkkür edirik. Minnətdarlığımızı bildirdik. Allah hamınızın köməyinizdə olsun inşallah. Maşınını belki sen biraz verirsen qabağı orada elə həmən ki yerdə kəsəsən. Qarada maşının gündə vuranda vapşı qızır. Dəyərli izləyicilərimiz, bax buranı da görürsünüz, tez-tez suluyuruq, gül indi yarpağını töküb, bir də yarpaqlayacaq Allah qoysa. Böyle burada görürsünüz, təzdənlən yaşıllaşan yarpaq da var. Buradan da görürsünüz, böyle yaşıl, yaşıllıq yaranır, divi sulu qaldığı üçün təbii ki, bu da yaxşı bir nəticədir, xeyri var və ona görə də həmişə bax buranı ilə yaş saxlayırıq. Bu vuranda gör ne olacak. Sen de cep bulmuşsan kırmızıya. Gel şimdi kırmızı ne de bursan. Bak yukarı sağ ol. Ölçüde sen getir.
Vurup tapa bilmedi. Ha çorup değil, değil. Başka da değil burada. Gazın üstüne bak. Lan karandaşım götür. Belə hörmətli izləyicilərimiz, inşallah yaxın vaxtda tam etimizə də başlayıb, tam etimizi də vuracaq Allah qoysa, hər bir iş öz qaydasında gedir. Hər kəs də komment yazsın, kommentlərdə aktiv iştirak eləyək, bacardığımız qədər, əlimizdən gələn qədər dostlarımızı, tanışlarımızın hamısını bu kanala, Şəhid Analarına, Yardım Fondu kanalına dəvət eləyək. Yeni qoşulan aramızda olan izləyicilərin hər birini bir daha salamlayıram. Kanalımız haqqında məlumat verim ki, Şəhid Analarına Yardım Fondu kanalı Rusiyada yaşayan xeyriyyəçi qardaşlarımız tərəfindən yaradılıb və Azərbaycanın fərqli-fərqli rayonlarında evi olmayan, kirayə şəraitində yaşayan şəhid ailələrinə tam təmənnasız evlər tikərək verir və hal-hazırda Ağcabəd rayonunun Şahmallar kəndində şəhid Vüsal Şuşov qardaşımızın ailəsi üçün evimiz tikilir, bir evimizdə Beyləqan rayonu Kəbirli kəndində Şəhid Kərbəlayı Elnur qardaşımızın ailəsi üçün evimizin tikinti işləri davam edir inşallah Allah qoysa. İşlərimizin hər birinin axırda nəticəsini görəcəksiniz. Hazırda çardağımız vurulur. Tamam, çardağımızı inşallah bir gün yekunlaşdıracağıq. Sabah inşallah Allah qoysa yaxın vaxtda tamam olaraq evimizi hazır edib şəhid ailəsi üçün. Şəhid Vüsal qardaşımızın ailəsi üçün inşallah təhvil verəcəyik. Hər kəs öz dəstəyini, öz köməyini göstərsin. Hər kəsi bu yolda dəstəyə, birliyə çağırırıq, köməyə çağırırıq. Hamımız bu yolda öz dəstəyimizi, öz köməyimizi göstərək. Bir an uydu, iki an. İki an.
Götürüp vurup bu. Evet. Ondan korkunç bir resim başlayalım. Engel olup değil mi? Arabanın kendisini gitmiyor. Aşağıdan vurma, ne ortadan vurma. Salam değerli izleyicilerimiz, elə çəkilişimizin orta hissələrində istəyərdim ki İlham Əmirgildən də olan görüntüdən təqdim edib sizləri xəbərdar edeyim. Elə bu günləri də İlham Əmirgildənin bildiyiniz kimi Pənah qardaşımız malqara almışdı, heyvan almışdı. İndi də bax, otlar gəlibdi qış üçün hazırlıq. Allah bütün səbəbkarların hər birinin köməyində olsun. Allah canlarını sağ eləsin inşallah. Hər birinə öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Haradasa belə təxmini baxanda mindən çoxdur. Ot presi, bak görürsünüz, hələ arxada da gəlir. İnşallah bu gün hamısı boşaldıracaq tamamən İlham Əmirin həyətinə. Elə İlham Əmirin evinin qabağındayıq, görürsünüz. İnşallah bunu da həyətimizə boşaldacaq. Bugünkü gündə sağ olsun Pənah qardaşımız. Allah cibində olu eləsin, Allah kömək olsun. Həqiqətən şəhid ailələrinə, şəhid analarına çox böyük dəstək olur, çox böyük yardımları dəyir. Allah canın sağ eləsin, Allah rüzisin bol eləsin. Bugünkü gündə həqiqətən Pənah qardaşımızın gördüyü işlərin hamısı göz önündədir. Və bugünkü gündə də Pənah qardaşımız bax belə şəhid ailələrinə dəyər verir, şəhid ailələrinin qayğısına qalır. Allah canın sağ eləsin, Allah razı olsun. Minnətdarlığımızı bildiririk Pənah qardaşımıza buradan. İzləyicilərimiz fəal iştirak eləsinlər, kommentlərdə zəhmət olmasa. Hamısı öz dəstəyini, öz köməyini göstərsinlər, nümayiş eləsinlər. Bax belə, Allah bu bayrağımızı həmişə zirvələrdə eləsin. Allah səbəbkarlarımızın köməyində olsun. Bütün zəhmət çəkən, əziyyət çəkən hər bir kəsə minnətdarlığımızı bildiririk və bu evimizi də ayın 8-ci günü Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən tikərək təhvil verilibdir. Bəli, hörmətli dəyərli izləyicilərimiz, bax bu gördüyünüz çəkilişimiz də İlham Əmin evindən siz dəyərli izləyicilərimizə təqdim edilir. Allah bir daha səbəbkarlarımızın canı sağ eləsin, Allah hamısından razı olsun inşallah. Həyatımızın gözəllikləri, gözəl quşların səsi həqiqətən insanı heyran edir və bugünkü gündə də biz Şəhid Analarına Yardım Fondu kanalı olaraq həmişə hər zaman öz işlərimizə davam edirik və bugünkü gündə də istədim ki, Şəhid Elmir qardaşımızın evindən olan
Görüntülərimizi də sizlər üçün göstərəm. Həyatımızda olan yenilikləri görürsünüz. Çiçəklərimiz günü-gündən açır. Çiçəklərimiz günü-gündən bax belə boy atır. Həqiqətən çox gözəl, ürək açan bir görüntülərdir. Bax bu evimizi xalqımızın birliyi və təşkilatçılarımızın sayəsində şəhid analarına yardım fondu kanalı olaraq Elmir qardaşımızın ailəsi üçün tikərək təhvil verilibdir. Allah bütün səbəbkarlarımızın canı sağ eləsin. Allah bütün əziyyəti, zəhməti keçənlərin köməyində olsun. Hər bir kəsə öz təşəkkürümüzü bildiririk. Hər bir kəsə öz minnətdarlığımızı bildiririk ki, günkü gündə bizim bu gözəl kanala hamınız dəstək olur, hamınız köməyinizi göstərirsiniz. Allah bu birliyi heç vaxt əlimizdən almasın. Allah həmişə xalqımızı mehriban eləsin. İzləyicilərimizin Allah köməyində olsun. Allah bir daha pis günləri yaşatmasın inşallah. Burada gördüyünüz kimi gözəl evimiz tikilərək təhvil verilibdir. Bax belə. Həyatda yeni-yeni güllərimiz açıb görürsünüz. Allahımızdan razı olsun. Allah canınızı sağ eləsin. Dəyərli, hörmətli izləyicilərimiz. Allah köməyinizdə olsun. Var olun. Allah xalqımızı, bu birliyimizi həmişə daim eləsin. Həmişə qorusun inşallah. Allah qoysa indən sonra həmişə də bax belə xalqımızın birliyini görək. Yaxşı olaram, Allah köməyə. Atın kəndirləri. Bildim, başa düşdüm, Allah köməyə. Narahat olma. 9 işləmiş, dəyəcəm kəs. Yo, ehtiyac yox, dəyəcək çəkməm, Allah köməyə. Oldu, sağ ol. Ara, bir tərəfə aç. Bir tərəfə aç. Ali. Ha, hazır. Bizim çömədi, falan bir işte. Orada bir cənəfər də yaxşı idi. Ha, hər yox bir dənə söylər bir belə. Yox, nə deyir, nə elə belə deyirəm mən. Əsas altı nə burada, burada. Ha. Çəkilir. Ha, Belə hörmətli izləyicilərimiz, Zahir əmcilin evindən də, Vüsal qardaşımızın evindən yenə görüntülərimiz davam edir. Krişamız gördüyünüz kimi
vurulur və artıq yavaş-yavaş krişanı tam şey yekunlaşdırırıq. Bugün tamam krişa tamamilə bax gördüyünüz kimi örtülür, hazır olur, ağ rəhli profnasildən də gördüyünüz kimi istifadə olunubdur. İnşallah Allah olsa çox gözəl bir evimiz alınacaq, çox gözəl bir ev ərsəyə gəlir inşallah. Allah bütün səbəbkarlarınıza sağ edəsin, Allah bütün əziyyəti, zəhməti olan hər bir kəsin köməyində olsun inşallah. Bax gördüyünüz kimi bu hissəni də sizlər üçün göstərin. Bax belə üst kant bağlanıb, burada yox hazır vəziyyətdə. Əlin qolun var olsun, nə əla çıxır. Bir dənə ulduzları qaldı, Allah qoysa onu da qutaracaq. İnşallah. İstəyicilərimiz işimiz sürətli şəkildə gördüyünüz kimi davam edir. Hakim girip gayet, tahtalar hamsın ortada tem böyle. Aya sen ne var demedin de oraya. Gelin, işte bir yolda da orasın, burasın diye baktım. Evet. Şişir bir kliş. Aha. Görek görek Qeyla xündürlükdədir. Çıxdım, krişə, ayam, baxdım ki, krişə nə halda. Belə hürmətli izləyicilərimiz, işlərimiz görsün, davam edirik. İnşallah yaxın vaxtda da başlayırıq evimizin abşifkasını vurmağa. İnşallah abşifkanı da vurandan sonra işimiz artıq demək olar ki, çox hissəsi tamamilə yekunlaşır qalır. Bizim bir dənə tamet işimiz, bir rəhlənmə işimiz. Onda yaxın vaxtda Allah qoysa tam hazır eləyib inşallah təhvil verəcəyik. Bax belə bir gözəl. Burada bilim əl yerimizdir. Mətbəximizdə də bu axşam işimiz gedəcək, samask işimiz. Sərinlik olanda zahirəmi yavaş-yavaş işləyir ki, təyin olunan vaxta kimi tamam yekunlaşdıraq. Əsas Pənah qardaşımızın dediyi kimi qabağa salırıq ki, mətbəxin işini yekunlaşdıraq və dünənləri Xədicə balamızın ad günüydü. Onu da ad günü münasibəti ilə təbrik edirik. Xədicə balamızın adından Pənah qardaşımız 5000 rubl göndərdi. Allah canını sağ eləsin, civiniz dolu olsun Pənah qardaş. Və bəli, Pənah qardaşımız 5000 rubl göndərdi ki, get bir dənə otağın birin lüsturunu alarsınız Xədicə balamızın adından. Allah canını sağ eləsin, Pənah qardaşımızın Allah köməyi olsun. Bax, bu evimizin də görürsünüz, pəncərələri də dəyişib, 4 dənə pəncərə təzələndi, təzəsi qoyuldu. İnşallah indi mətbəximizə də qapı gələcək, pəncərə gələcək, bir dənə fartuşka gələcək. Yavaş-yavaş inşallah işimizi davam elətdirəcəyik, təyin olunan vaxta kimi Allah qoysa tam hazır eləyik. İnşallah Allahın izni ilə tam təhvil verəcəyik Allah qoysa. Ne var? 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 Ne
Nereden de kanalar var, tüm ünlüler, şeyde, parkıda. Getirin bana altı sürü getirin. Güzel diyetçiler, şu an da yok. Değil mi? Değil mi? Şimdi orada domino oynuyorlar. Afif değil, benim yakın oğlu Afif. Sanatçılar var ya o. Domino oynuyor diye bir de salladım birine tel koydum. Değil mi? Afım yiyor, işi ucu. Değil mi? Altı tane, yedi tane asker yapalım, altı tane asker getirdim. Değil mi? Ayrıca salladım bir anı diyecek kanalda, ooo, kanalda batı bir diyecek. Değerli hörmətli izləyicilərimiz, Allah hər birinizin köməyinizdə olsun, Allah hər birinizin canınızı sağ eləsin. Bugünkü gündə bizim yanımızda olan, dəstək olan, kömək olan bütün izləyicilərimizin hər birinə öz təşəkkürümüzü bildiririk, öz minnətdarlığımızı bildiririk. Allah hamımızın canınızı sağ eləsin, Allah hamımızdan razı olsun. Hamımız kömək olaq, hamımız dəstək olaq bugünkü gündə şəhid analarına, yardım fondu kanalına. İnşallah burada gözəl bir dənə tövləmiz olacaq, tövlə tikəcəyik inşallah. Allah hər birinizin canınızı sağ eləsin, Allah hər bir kəsin ürəyinə görə versin. Bugünkü gündə dəstək olan, bizim yanımızda olan bütün izləyicilərimizin hər birinə təşəkkür edirik. Sağ olsunlar ki, hamı canla başla bugünkü gündə bu gözəl evimizin tikilməyində iştirak edirlər, baxırlar, izləyirlər. Allah bu birliyi heç vaxt əlimizdən almasın, Allah bütün cəmi şəhidlərimizin məkanını cənnət eləsin. Çünki bu kanalımızın birliyi bizə şəhidlərimizdən qalan bir əmanətdir. Allah bu birliyimizi qorusun. Allah bütün əziyyəti, zəhməti keçən hər kəsin canı sağ eləsin ki, bugünkü gündə bizim yanımızdadırlar. Bizə dəstək olur bugünkü gündə. İzləyicilərimiz komment yazırlar, dəstək olurlar, bəyənirlər, like verirlər. Komment sayımız neçə gündür ki, 3000-i çatır, hətta 3000-i keçir. Allah razı olsun ki, sizdən bax, bugünkü gündə gözəl kommentlər yazırsınız, dəstək olursunuz, əlinizdən gələn qədər ilə köməkliyinizi göstərirsiniz. Allah canınızı sağ eləsin, Allah razı olsun. Hamımız bax, belə kommentlər yazaq, dayanmadan çoxlu sayda kommentlərimizi yazıb. Videomuzu daha da qabağa aparmaq lazımdır. Baxışlarımız, görürsünüz, yaxşı baxışlarımız gəlir 7000 200, 7000, 300, hətta 7400-ə yaxın baxış əldə etmişik. 7700-ə kimi artıq baxış sayımız qalxıbdır ki, bu da yaxşı bir nəticədir, gözəl bir nəticə göstərir. İnşallah evimiz tam hazır olsun. Ondan sonra evimizin bütün gözəlliklərinin şahidi olacaqsınız və əlimizdən gələn qədər ilə çalışırıq ki, ayın 25-i günü, sentyabr ayının 25-inə kimi açılışımızı eləyək və bu Vüsal qardaşımızın da evini təhvil verək. Allah canınızı sağ eləsin, dəstək olaq, kömək olaq, bacardığımız qədər paylaşım eləyək əlimizdən gələn qədər ki, hamı öz dəstəyini, öz köməyini göstərsin. Hamımız bir olaq, hamımız birliyimizi, dəstəyimizi həmişə göstərir, nümayiş elətdirməliyik. Allah bax, bu birliyi bizə çox görməsin, Allah bu birliyimizi heç vaxt əlimizdən almasın inşallah. Thank you.
Karnı oturttu. Değerli izleyicilerimiz, güzel çekilişlerimiz devam edir. Allah bu Ağcabəd rayon Şahmalla kəndində tikilən şəhid Elmir qardaşımızın evindən də çox-çox xeyir versin. Şəhid Vüsal qardaşımızın evindən çox-çox xeyir versin. İnşallah yaxın bir vaxtda da bütün izleyicilerimizin köməyi və birliyini daha da çox görək və daha çox izləyicini ətrafımızda görək. Birliyimiz daim olsun, əbədi olsun. Ona görə əmmamız bax bu yolda əlimizdən gələni eləməliyik, artıqlaması ilə əlimizdən nə gəlirsə eləyək ki, həmişə hər zaman bütün hər kəs görsün ki, biz həqiqətən də şəhid ailələrinə, şəhid analarına dəyər verən bir kanalı, kanalımızın gördüyü işlər isə hamısı göz önündədir. Bir çəkilişimiz inşallah birazdan YouTube-a yüklənəcək, girib izləyicilərimiz tərəfindən çəkilişlərimiz də seyr edilər Allah qoysa. Amımız bax bu gözəl işdə öz birliyimizi, öz dəstəyimizi göstərib nümayiş etdirər inşallah. Bəli, bax, sən reklam edim, hə? Bura bir dənə gəl, buranı da gəl, gəl. Hə, ora bir dənə qoy, gətirim.
tesettür oldu başım. Artık tesettür. Artık anladım, tamam. Ne devlet oldu. Allah. Hayır, ben burada daha bir şey lazım olsa verelim. Burası biraz da bir şey gelse burası. Evet. Bu temirin birine gelse bu başka alır. Öyle bir temir getirir. Ara. O başka. Ya tabu basit ya. Yapırız, yapırız, değil mi? Haa. Köşüsen bana çıkarsan. Hele ben görürüm daha doğru. Yine tırmaşacağım ki hele. Gözümle mehette kalan. Hiç hele. Geçit hele. Bir açtırabilsen mi? Ha, sen açmazsan ne korma. Açsan ben de açacağım. Korma. Gör onu yeter tırmaşacağım. Göreceksin. Gör üstünü yeter tırmaşacağım. Artma. Hav kaç şeyti hav. Hav kaçma korma he. Ota öte hara gitsen burada yapacaksın he. Aya korma böyle yerlerden, dağlık yerlerden ben çok şeyler yapacağım. Daha hiç seçip onu ver bana yadından çıktı. Bir boy tuvak değil efendim. Senin boşun da bir boy tuvak. Neydim ben dağlı boşu korma. Ha adın çevme, damat orada bakır. Gel. Yıkılan da içimiz de yıkılabilir korma. Eyle. Evet dur geldim. Geldim tamam. Oranca. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq. Çox sağ olun ki bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.